Ya Allah, ya Allah, ya Allah. Ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah, ya Allah. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi bağışlamamış bizi bu dünyadan aparma. İlahi biz dünya və axirət İmam Hüseyin ağadan ayrı salma. İlahi dünyada İmam Hüseynin ziyarətindən, qiyamətdə şəfaətindən bizi binəsib eləmə. İlahi Hüseyin məhəbbətin bu xalqa, bu millətə çox görmə. İlahi dünyanın hər yerində müsəlmanlara zülm eləyənlərə lənət elə. Bizi bu gecə öz evindən əliboş naümid yola salma. Ömrümüzün axırınacan bizə halal minnətsiz ruzi mərhəmət elə. Bizi ixtilafdan, təfriqədən uzaq elə. Azərbaycanımızın bayrağını dünyanın hər yerində uca elə. Bu gecə elədiyimiz naqis əməllər, kiçik əməlləri öz böyüklüyü və layiq şəkildə bizdən qəbul elə. Haqqı Muhammedin və alih və bi haqqı surətil mübarəkətil Fatihəti mə'əs-salavat.